bütövlükdə həm oradakı təhribatçıların hərəkətləri, həm xarici şirkətin fəaliyyəti, həm bizim nazirliyimizin fəaliyyəti. Yeganə burada ləyaqətlə özünü aparan Azərbaycan polisi idi. Onu hər kəs bilməlidir. İndi bəziləri ağızlarını büzürlər. Gedin açın gözünüzü, baxın Amerika polisi ildə neçə nəfəri öldürür? 1000 nəfəri. Fransa polisi neçə nəfəri öldürür və nəyə görə öldürür? İndi bu yaxınlarda Fransanın polisinin əməllərini bütün dünya gördü. Mən onlara bəraət qazandırmıram. O dözülməzdir və onlar əfsuslar olsun ki, o polis, o insanları öldürən polisin mütləq əksəriyyəti məsuliyyətdən yayınır. Bir müddətdən sonra ya ümumiyyətcə məhkəmədə buraxırlar, ya da ki, şərti iş verir. Bizim polis gecə gündüz asayişi qoruyur. Soyuqda, istidə, dağda, Qarabağda bizim daxili qoşunlarımız şəhid verir müharibə zamanı. İndi kimsə gəlsin polisə ləkə vursun, mən buna imkan verməyəcəm. Və hər kəs bunu bilsin. Təhribatçılar, o təhribatlara uyanlar və bütün ictimaiyyət.